Mən qapıma nəyə gəlib oğlan? Nəyə gəlib? Məni öldürməyə, məni başımı kəsməyə, evimə yiyələnməyə, onu görməyəcək o. Yox, deyirlər, bura nəyə çıxmışam? Bura nəyə çıxmışam ki? Burası fikrimdən, xəyalımdan, evdə də heç kim yoxdur, yoldaşım da işə gedibdi. Burası darxıram. Sabahını sayır sonra. Xeyr, Bakıda deyiləm, öz evimdəyəm, Bərdədə. Biz deyirik taydı, biz vermişik, biz demişik. Gördün, Efirə də çıxdıq, səsləndirdik ki, biz o adamı istəmirik. Bizlik deyil. Onu nətər yoldan çıxartdı, nağardı, neynədi, başım çıxmır. Mən heç kimi qoşmayacağım. Bayaq qoşdum, ağzına gələni danışdı tükürlər. Prosta Azərbaycan olsa, mən də onun cavabını verərdim. Can, mən də sizə can qurban olum. Zəhmət olmasa ekranımızı tıklayanda nə olar? Amma türkmüş maraqlı deyil. Mən neyinirəm ki? Mənə türk lazımdır. Mən canımın sağlığı. İndiyə kimi özümə baxmamışam. Büyündən də sonra özümə baxacağım. Qoşmuram da, qoşmuram. Əl çəkin. Mən hələ bunu indi öyrənirəm. Bəli, dişlərimi də düzəldəcəm. Sağ ol, sağ ol. Qoşmuram. Əl çəkin. Yox, barışdım Arzuyla. Səhərsi günü getdi bu iləmişi tapdı. Mənə iləmiş lazımdır. Ha? Az sən bir xəstəliyin dərdini çək. Dözmüsən, biraz da dözəydin. Bir yaxşı yerdən arvadı ölmüşmü, boşanmışmı? Biri qapıya, sən yaxşı olsaydın, sənin müştərilərin başından idi. Sən belə səfeh, feil adam lazımdır. Axmaq adam lazımdır. O gün də anası mənə deyir ki, sən mənim oğlumu pislədin. Yaxşı elədim, pislədim. Mənə elə səfeh adam lazım deyil. Mənə zəhmətkeş adam lazımdır. Sabah mən öləndə bilim ki, buna dayaq durubdur dalında. Yox, onu mən nə qədər bağışlayayım, nə qədər keçim, nə qədər ona üz yumuşaq eləyim, nə qədər. Bəsdir da bəsdir. Xeyr, ayrı evladım yoxdur. Kaş bu da olmayaydı. Bunun yerinə kör qız, topal, oğlum olaydı, kızım olaydı, şikəst olaydı. Bax bunun yerinə. Bilərdim ki, evimdədir. Bəli, kaş olmayaydı. Mən ona yanıb tökürəm. Bəsdir da, deyirəm Arzu, bəsdir. Bəsdir, bu axmaq-uxmaqları danışdırma. Mən o gün ona dedim, gördüm gedə çox bunu böğrünə, başına belə girir. Dedim Arzu, o gedə səni niyə elə eləyir? Deyirəm, amma yazıqdır. Deməmiş, altdan iş qururlarmış. Mən neyiniyim? Bax, mən görəm sizsiz. Mən ana neyiniyim?
Və mənim də işim var, gücüm var. Və mən süpürgəçiyəm, mənim vəzifəm yoxdur, mənim stolum yoxdur, mən müdür deyiləm. Bəli, mənim yoldaşım məndən 10 yaş böyükdür. Bəli, düzdür, biraz araq içir, amma qabaqda kimi içmir. Bununla bunun axırı yoxdur, qadın alım. Bununla bunun axırı yoxdur. Qoşmuram. Yox, arzu elə bilir ki, mənim 4-5 dənə uşağım var, onlara baxıram, buna baxmıram. Sağ ol, hədiyyənizə görə, çox sağ olun. Allah min əvəzini versin. İşləməyə hüququ da yoxdur, işləməyə hüququ da yoxdur, işləyə bilmir. Bəli, 1 aylıqdır. Hələ mən 3-4 aylıq deyirəm buna, 1 aylıqdır. Özdən də bambalı kimi TikToka qoyurlar. Nə daz? Zəhmət olmasa ekranı tıklayın. Ay, niyə açmıram? Bu da canlısı. Niyə açmıram ki? Nə səhv iş görürəm? Yox, deyə yazırlar ki, bu da buradadır, utanmır. Niyə utanıram? Nə səhv iş görürəm? Onda mən utanaram. Nəysə əxlassız iş görərəm. Oğurluq eləyərəm, onda utanaram ki, ay amma mən utandım. Bütün millət açır da, burada nə var ki? Yox, fikir vermək yox, prosto nervlənirəm, təzyiqim qalxır. Ondan sonra mənim təzyiqim biri var 180, 190 ola, 250, 60, 70, elə olub 300'a çatanda kapılar damarım partlayır, burnumdan qanlar açır. Neçə dəfə mən acil aparıblar, iğnə zad vurdurublar. Bir burnumun kapılar, bu tərəfim kapılar damarını yandırtdırmışam. Evlat yaxşı evlat olsaydı, gələydi, oturaydı, şey eləməzdi. Kim var? Mənim evimdə heç kim yoxdur. Bax, bu saat bomboş evdir. Bu saat silib, təmizləyib, yeməyim də var. Yeməyim də şeyib, yoldaşım abetə gələcəkdir. Hər vaxtınız xeyir qadınam. Hələ hər saat şey eləmirəm. Qoy görüm, hay deyirəm, gedim, optika gedəmirəm. Yolu süpürməkdən imkanlaya bilmirəm. Zəhmət olmasa ekranı tıklayın. Gedirəm, bugün bazar gündür, qadın alın, bugün bazar gündür. Çox sağ ol. Bəyənən də sağ olsun, bəyənməyən də sağ olsun. Bəli, o vaxtı Arzu qoyub da, Arzunun profil şəklidir, bəli. Sağ ol, Mingət çevirir, sağ ol. Hədiyyənizə görə çox sağ olun.
O vaxtı bu telefonu ev telefonudur. Arzu açmışdı. Bəli, Arzu'nun anasıdır. Arzu cəhənnəmdə. Günel sağ ol qadan alım. Hədiyənizə görə çox sağ ol ay Günel. Min əvəzini versin. Sağ ol ay Günel qadan alım. Hədiyənizə görə təşəkkür edirəm. Allah min əvəzini versin. Çok sağ ol. Hüseynov sağ ol. Min əvəzini versin. Çok sağ olun. Hediyenize göre çok sağ olun. Teşekkür ederim. Allah hamınıza min əvəzini versin. Kim isteyen atanlar min əvəzini versin. O zaten her olacak. Günel çok sağ ol. Qadan alaram sizin. Yo mən sabah verişə getmirəm. Mənim nə işim var verişdə? Sabah de yol süpürəcəm. Sarayın kuruğundan isti suyun başına kimi. Arzu ilə nə barışımı? Arzu məni bütün milyonların içində başımı yerə soxdu. Nə barışım? Nəyə? İstəyən də var, istəməyən də var. Bəli, oğlan mənim evimə yələnmək istəyir. Onu da qulağın dibində görəcək. Nə qədəm nəfəsim saxdı, gedəcəm notariusdan, öz qohumlarının adına keçirəcəm. Sabah mən öləndə qoy gəlsin evə onlar yiyələnsin. Notariusdan, asad xidmətə gedəcəm, notariusdan, qayda qanunla, dilimlə, kağızı ona verəcəm. İndi Arzu hal-hazırda otelde, Bakıda zarın verişində. Zaten el olacaktı. Oğlan əskər gedəndə çöllərdə qalacaq. Neynəyəcək? Onun üzü gələcək. O getmişdik da, ər-arvad getdik. Mən indi hal-hazırda Bərdədəyəm, öz evimdəyəm. Səhər də işə gedəcəm. İndi bu saat yeməyim də var. Kişi günorta abetə gələcək. Dünən paltarlarımı yumuşam, qabımı yumuşam. İndi günorta ev zadı yığışdıracağım. Akşam 1-2 saatlıqda oturup canlı açacağım, oyun oynayacağım tanış-tunuşlarla. Ondan sonra yıkılıp yatırıp səhər işə gedəcəm. Niyə aşmıram ki? Nəyə görə aşmıram? Səhv iş görürəm, əxlaqsız iş görürəm, oğurluq eləyirəm, niyə aşmıram ki? Süpürgəçi, ay bala süpürgəçi, nə işləyirəm ki? Vəzifəm yoxdur. Çok sağ ol Gülü qadan alaram. Teşekkür ederim. Çok sağ ol. Hediyenize göre var olasınız. Allah min əvəzini versin. Xərçək nə xəstəliydi? Xərçək. Ölsün yere girsin, ölsün. Ölüm olsun onun canına, ölüm. Ay sağ ol. O yazan parmaklarınıza kurban olum. Ne yazırsınız düz yazırsınız. Bəli, əskətdən gələndən sonra bəyənməyəcək. Deyəcək sən nənəsən, nənə.
Elə demeyim evladım da, evlat da o gün barışdık da elə. Niye bu hareketi oyun oynadım ha? Niye? Ay yok kanal eləyir, nə eləyir? İnsan öz ağlı yoxdur. Bu baş boşdur, boş, boş. Valla uşağın yanında da ne artık söz deməmişik, ne bir şey eləməmişik. Uşağa demirik, ay uşaq sen get bunu elə. Ana ta deyir ki, bəsdir, yığış. Qıçanı qatdala, o heç kimdən inanma. Bəli, Zahir müəllimin qadasını alım. Zahir müəllim çox ona yaxşı olubdur. Bəli, düz deyirsiniz. Zəhmət olmasa ekran tıklayın da, ne olar? Gülay çok sağ ol. Teşekkürüne göre çok sağ ol. Allah minəvəzini versin. Xahiş edirəm, elə söz yazmayın. Lalə çok sağ ol, qadan alım. Minəvəzini versin. Heç kimi şey eləməyibdi. Sen git 2 yaşında 3 yaşında uşağı allada bilməzsən. Çok sağ ol. Amil Bağırov. Çok sağ ol. Teşekkürüne göre çok sağ ol. Kamran çok sağ ol. Qadan alım. Hediyenize göre çok sağ olun. Bəli, anasını döyən, ələm öz analığı deyil, anası deyəndə ana döyən sənə can yandıracaq, yad qızsan da sən. Mən Arzuya dedim ki, Arzu, hələm heç nə fikirləşmə, ölməmişəm ama dalında dayanmışam. Nə istəyirsən borç, xarc, nisiyə alıb gətirəcəm. Magazinlərin yanında da başım ucadır. Deyirlər, nə istəsən gəl, magazin sahibi qurbandır. Heç kimi mən pulunu saxlamıram, gecikdirmirəm də. Hardan tapıb bunu? Deyir şeydən, oteldən, şərəfsizi, iylənmişi. Lalə sağ ol, qadan al. Hədiyyəninə görə çox sağ ol. Allah minəvəzini versin. Allah ruzqunu getirsin. Ay yok bizim evde de söz söhbət olubdu. Davamız da olub, şavamız da olub. Ondan sonra onda gələn mən də acıq eləyib gedəydim. Amma ər lazım deyil, mən deyirəm. Mən deyirəm, baxın, evim bax belədir, bax, suvaqlıdır. Bax, suvaqlıdır. Deyirəm, işləyim, evimi düzəldim. Mənim fikrim, xəyalım budur. Qəşəng evim olsun, qəşəng şəraitim olsun, qəşəng belə yemək, içmək, alım, yeyim, içim, qəşəng belə paltarlar, modlu paltar. Neyirəm az əri? Ər lazımdır. Geçsin. Tap belə başına qapazı döyəcək, qarnına bıçağı soxacaq, deyəcək də tez ol, elə. Oturmuşsun da ana atan yanında. Kart da koyacağım, oyun da oynayacağım sonra. İsteyen atacak, istemeyen canı sağ olsun. Nağarak. Dolça Bülcü çok sağ ol, qadan alaram. Allah minəvəzini versin. Bəli, dişimi düzəltdirəcəm, özümə müalicə götürəcəm. Duzum var, çok sağ ol.
Unuttum al. Çok sağ ol. Hediyene göre min əvəzini versin. Arzu pul aparıb diye şerefsize yedizdirir. Ne mal ne düzü mal lazım değil. Mal lazım değil onu düzelttirmeye. Sana hediye. Sana hediye atın senin tayında. Arzu ne bir borcu gedib de demir sinəsinə döyür. Mən eləyəcəm, getsin eləsin. Bəli, doğma qızımdır. Mən o göyüb adama baxmıram. Salam, salam, salam. Hər vaxtınız xeyir, salam. Ay yok oğlan niye buna girişi? Bu diye Arzu ev yakın orada kuş bırakıptı ki evim de var, maşınım da var. Az maşın senindir, maşın atanındır. Oğlan eve yerlenmek istiyor. Sata pulu yiye, ağzında dalından diye git. İşləyirəm qadın alım, işləyirəm. Büyük kadın oydu. Arzu'nun evi var, ev mənimdir. Arzu'nun evi, yani evin bir uşağı olduğuna göre deyir ev mənimdir. Dəfələrlə demişəm, öğüt nəsiyyət verirəm. Deyirəm Arzu, anan qurban. Yoldaşım maşındır, ne maşındır? Yoldaşımın. Çok sağ ol kadın alım. Elə demirəm, deyirəm yanı evin bir uşağıdır. Gedib deyib evin bir uşağıyam da. Barattan sonra ölenden sonra ev mağa kalacak, maşın mağa kalacak. Ay sen ölesən. Haycan güneşin ışığı haycan. Bəli, oğlu yaşındadır, bəli. Zəhmət olmasa ekran tıklayın da. Yok Arzunu biz normal ərə verəndə deyir neyinirəm, ürəyimə yatmır. Ürəyinə bu iləmiş yatır sənin. Mən nervlərəm, əsəbləşirəm. Prosto dedim tanış tunuşlarla oyun oynayacağım. Bir de şeydi, ucu başımdan ağrılar kalkır. Arzuyla bəli barışdım. O gün efirde barıştık. Ondan sonra 2 gündən sonra bu iliştim ha. Mal lazımdı bu. Anasının paltarını söndürüp döyen adam
Mal lazım deyil. Neden? Sağ ol aşkım. Sen Sağ ol. sonra neyse. Ayça sağ ol. Sen ne karsan kadınım. Hiç ne kadar görme. Hayırlı olsun. Canlılara girirsen uje. Nağarım ay güneşim ışığı. Nervlərim, əsəbləşirəm. Yox, sonra məni dünən hansı moderatorun götürüb məni səssizə atır. Mən sənə mesajlar yazırdım, səni moderatorun götürüb məni səssizə atır. Valla biri bir dənə gəlindi. O bir dənə də qonşumdur. Hə, o qonşundur, gəlindi, kimdir? Məni niyə səssizə atırlar? Salam. İndi mən ona deyəcəm da, indi evdədir, onlara getmirəm. Biraz evdəyim. Dedim ay güneşim şu, dedim şeydir. Biraz fikrimi, xəyalımı dağıdım. Sonra evi süpürüm, sildim, təmizliyim. Dünən paltarımı da yudum. Səhər işə gedəcəm da. Hə. Şeydir, at oyunlar oyna, zat hədiyyələr zatlar atırsınlar, dəstək olsunlar sənə. Amma arzudan danışma. Niyə danışma arzudan? Niyə danışma? Danışma. Ay, yox, arzudan danışırlar, mən də cavabımı verirəm da, ay ürəyim ki, aşkım, cavabımı verirəm da. Yox. Yenə də pisləmə, eybi yox. Yenə də pisləmə. Ay güneşim şu, qadınam, yanıram da, yanıram. Sən ananı, atanı at. Gene bir arvadı boşanmış, bir arvadı ölmüş, ne olur? Hamının başına gelir de bu, hele. Helesine git da, özündən 2-3 yaş ne böyük ne aşağı. Bu nedir? Bu asker gelir, seni atıp gidecek. Harda kalıyorsun? Küçelerde. Mamaşırsan, sen arzunu çok istəyirsən, bilirəm. Sen sonasan. Hayır hadi, istesem de məhəlləyə deyil da oğlan, başa düşürsən. Salam Kama xanım, necəsiz? Yazıb ki, ay qoca. Qoca düz eləyir, bəli. Qoca gəlib bu canlı. Ayca, qoca gəlib bu canlıda pis hərəkət eləmir, oğurluq eləmir. Qoca sadəcə oyun oynayır, bir də danışır tanışmışlarla. Yaxşı edirsən atırsan canını, yaxşı edirsən, aç da nə olacaq ki? Özü nəyin qocadır sənin? Dəyərsən min cavana, məştubat demişkən. Biləmi, indi başım ağdı, ay günəşim ışığı. Qocayam da, nə? O, qoca zat deyilsən, sənin nə yaşın var ki? Tayları neçələ getməyib, belə götürən. Çox şeyləri oxuma, yaxşı şeyləri oxu. Günəşim ışığı, o gün gördüm, mən birinci dəfə efirə gedəndə. Məni biabırlədilər. Gəldim mənim evimdə, Barat ma nələr dedi. Ma nələr dedi. Ma deyir ki, sən oraya ər axtarmaq getmişsən. İndi, hara? Baratdan o Rəcəb kişidir deyə Sonya Talib çıxıb. Az qələtilir, mən Baratın atılan dırnağını heç kimə dəyişmərəm az. Nə qədəm olursa mənim birinci ərimdir. Mən neyirəm az, mənə yad kişi lazımdır. Arzu Mahir özündən danış deyir. Burada heç kim danışmır, narahat olmuyor. Danışıram belə əcəb eləyirəm. Bax belə mən danışıram. Yaxşı eləm. Eləmə, sonra lazım deyil. Lazım deyil, danışma. Qəşəng şeylərdən danış, nə bilim, oyunlardan, zatdan, dünən necə oynadın? Qəşəng.
Hədiyyələrə baxdın, nə qədər hədiyyə qalmışdı? Bakamıram ha. Qonşuya verəcəm bakamıram. Şeydi, 4 oyunda bir gəlin utdum Lənkəranlının. Malades, sən utdun. Ha, mən utdum 4 oyun. Malades. Bu ne yazıyor protein? Kim yazır? Heç kim yazmır, oxuma. Ha, ben de canlı açacağım, oyun oynayacağım, ben de pul kazanacağım. Allah şükür pis hareket eləmirəm. Yazıb ki, TikTok'da sen de pul kazan. Belə kazanacağım. Qazan, qazan, heç nə olmaz. Sən evdə. Ha, Barat işledi. Dedim biraz şey oyun tanış olsa oyun oynayayım. Sonra gedim evleri yığıştırayım. Gör Məlahət xanım nə yazıb? Bir yazıqdır, kömək edək. Çox sağ ol, Məlahət xanım. Sağ ol. Allah köməyinizdə olsun. Allah size değmesin. Bu ne diyeyim? Mini koş. Ne koşum? Yəqin istək atıb. Ma gelmeye bak öyle şey. Yazıp ki koş. Bu kimdi? Allah koşmuyor. Ümidim Allaha yazıb, qoş mənə. Az birini bak koştum. Eşitirsen. Birini koştum Türk geldi. Ağzına geleni dedi irade. Güneşim şu. Ağzına gelen. Prosto Azerbaycan olsa cevabını verirdim. Ben danış eyledim. Sənin modların nə ay sona? Ne bileyim ben modlarım. Ben prosto ile böyle açtım. Aça bilirsən, öyrənmisən. Ha, açıram da. Yavaş yavaş güneşim şu elə bilmirəm ha. Bana takip eləyə bilmirəm. Ondan sonra o birisini eləyə bilmirəm. Ancaq belə açıram. Bir de o misafire koşulursan Hə. kırmızı onu öğrendim ve salam. Yavaş-yavaş öyrənərsən. Bir də gördüm TikToker sonu oldun. Ben hiç kime canlıda söymürəm. Onu beri başta o söyür, reddile geçsin ve salam. Arzu yazıb ki, mənim hər şeyimi hazırla göndər. Neyi? Bilmirəm. Arzu nə edirsən? Yaz görüm. Arzun nə var orada? Paltarları neye var ki? Ay ümidim Allah, bacı qurban sənə. Mən qoşa bilmirəm burada. Misafirdə mən modu deyiləm. Modosum qoşardım. Ümidim Allah'a ora istek gönderip de bas o misafirliği koştu o kadını. Ümidim Allah'a. Ben? Hə, mən nətər qoşdun, onu da elə qoş. Ha, den bunda buram basımda. Den görüm. Adam var, aşağıda 2 tane adam işarəsi var, ora bas. Ne burada adam var ki dene. Can Elmira 715, yaxşıyam Ürəyim, sən necəsən?
Eləyə bilmirik. De mənə mod ver. Qisas xoş gəldin. Yazın indi düşür. Yox, bayaqdan düşmür. Oxumaq üçün aşağı baxır ona görə. Yaxşı görmür yazıları ona görə. Dondu deyəsən.